gittim ki tərkəraz oldum. Bu torpağa tərkəraz oldum. Bülbül Ap uşaq yaşlarından vətənpərvər ruhda böyüyüb. O, hər zaman elə, obaya bağlı insan idi. Milli qəhrəman Mübariz İbrahimovdan güc alırdı gidimiz. Yazıb paylaşıb ki, bir tərəfdə Mübariz İbrahimovun şəkilini qoyub, bir tərəfdə öz şəkilini. Yazıb qoyub ki, mən Mübariz kimi, Fərid kimi qəhrəman olmaq istəyirəm. O sözlərinə görə belə çıxır ki, o insan ona hazır imiş. Onu o şəhadəti qazanmağa hazır imiş. Ağıl övladıydı, savadlı övladıydı, vətənpərvər idi. O qədər vətənpərvər idi ki, o torpağı, bayrağı, xalqı o qədər sevirdi ki, inanılmaz dərəcədə. İnanmıram, bir də dünyaya ülvi xasiyyətdə, ülvi kimi vətənpərvər övlad gələr. Ülvi nalıq çəkəndə boğazım düyünlənir, sözüm boğazımda qalır. Bağacalıqdan fəxr eləyirdim, böyüyəndə də fəxr elədim. İndi də fəxr eləyirəm ki, torpaqlarımızın azad olunmasında ülvünün də payı var, kiçik də olsa. Amma çox təəssüflər olsun ki, ülvüdən geri yalnız əşyaları, bir-iki səs yazıları var. Adı kimi təmiz səhifə ilə, adı kimi uzalıqla tarixləri yazın. Şəhidimizin bacısı Ülviyə isə qardaşı ilə fəxr etdiyini deyib. Qardaşım çox fəxr elinəcək qardaş idi uşaqlıqdan. Həmişə oynayırdı, onun tanqı olurdu, əskərləri olurdu, onlarla oynayırdı həmişə. Öyle bir uşaqlıqdan vətənpərvər idi. Şəhidlər ölmür, yanımızda da həmişə görür, bizi həmişə görür, amma biz onu görmürük. Hər birimizin qürur yeridir Ülvi. O uşağın özünün uşaqlıqdan meyri. O hərbiyə idi, o qısasdan yaşayırdı, onu da yaşadı axıra kimi. Allah bütün şəhidlərimizi yenə edin, rəhmət eləsin, vətən sağ olsun. Ölümündən sonra leytenant Ülvi Tahiroğlu Məhərrəmov vətən uğrunda Cəbrayılın, Xocavəndin və Şuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Yaşadığı binaya isə onun barelyefi vurulub. Şəmistan Fikrətli Elbrus İsmailov, Dünya TV.